Çempionlar Liqasının qrup mərhələsi çərçivəsində keçiriləcək Qarabağ-Atletico qarşılaşmasına son bir gün qalıb. ŞOTV-nin məlumatına görə artıq dünyanın nüfuzlu bookmaker şirkətləri bu qarşılaşmaya da əmsallar açıqlayıblar. Qarabağın qələbəsinə inananlar üçün açıqlanan əmsal xüsusilə cəlb edicidir. Meydan sahiblərinin qələbəsi 15.75 əmsalla qiymətləndirilib. Köhlən atların uduzmaması üçün açıqlanan ikili ehtimalın əmsalı, yəni 1-2-si isə 4.56-dır. HTT-yə inananlar 6.4 dəfə öz kapitalını artıra bilərlər. Atletico-nun qələbəsini isə 1.22 əmsal verilir. Qarabağın oyun ərzində vuracağı bir qol 2.44 əmsaldır. Atletico-nun Bakıda qol buraxmayacağına inananlar isə 1.56 əmsal açıqlanıb. Madrid klubu qol vura bilməsə bu ehtimala inananlar 8.5 dəfə varlanacaqlar. Orxan Şirinli, ŞOTV.